2020-ci il sentyabr ayının 27-sində başlanan əks-hücum əməliyyatlarında Azərbaycan Silahlı Qüvvələrinin şəxsi heyəti tapşırılan vəzifənin öhdəsindən ləyaqətlə gəldi. 1991-1993-cü illərdə düşmən tərəfindən işğal edilən ərazilərin böyük əksəriyyəti Azərbaycana qaytarıldı. Tarixi qələbənin qazanılmasında Türkiyə və Pakistanın dövlət başçılarının mənəvi dəstəyi həmçinin xarici ölkədə yaşayan diaspor fəallarımız və bütövlükdə Azərbaycan xalqı müstəsna rol oynadılar. Nəticədə Azərbaycan savaş meydanında tarixi qələbə qazandı. Dəyərli dostlar, MedOnline saytı olaraq tarixi qələbənin qazanılmasında xidməti olan insanları sizlərə tanıtmağa başlayırıq. Belə şəxslərdən biri Rusiya Federasiyasının Rostov vilayətində yaşayan sahibkar Leyla Əhmədovadır. Leyla xanım 1965-ci il oktyabrın 7-sində doğulub. Ali təhsilli hüquqşünasdır. O, 33 ildir Rostov vilayətində yaşayır. Leyla xanım həm də Azərbaycan Respublikası Xocalı Soyqırımını Tanıtma İctimai Birliyinin Rusiyanın Rostov vilayətində səlahiyyətli nümayəndəsi, Rusiyada fəaliyyət göstərən Birlik Regionlar Arası Kongresinin vitse-prezidentidir. Azərbaycan həqiqətlərinin, xüsusən də Qarabağ faciəsi və Xocalı soyqırımının tanınmasında Leyla xanımın da zəhməti var. Leyla Əhmədova Ulu Öndər Heydər Əliyevin anma mərasimlərini, işğal edilən şəhər və rayonlarımızın anım günlərini Rostov vilayətində təşkil edən insanlardan biridir. Məhz Leyla xanımın dəstəyi ilə 2020-ci ilin fevral ayında Rostov vilayətində yaşayan və idmanla peşəkar şəkildə məşğul olan azyaşlı azərbaycanlıların ölkəmizə səfəri təşkil edildi. Qonaqlar və Leyla xanım cəbhə bölgələrində xidmət edən ərənlərimizlə görüşdülər. Bu görüşlərdən birində Leyla xanım ordumuzun şəxsi heyəti qarşısında söz verdi ki, torpaqlar düşmən tapdağından azad ediləndə Azərbaycana gələcək və qurbanlar kəstirəcək. Min ər kişiyə bərabər olan Leyla xanım həmişəki kimi vədinə əməl etdi. Çox böyük çətinliklə Rusiyadan Türkiyə vasitəsilə Azərbaycana gəldi. Leyla Əhmədova Xocalı Soyqırımını Tanıtma İctimai Birliyinin sədri, müharibə veteranı Şamil Sabiroğlu, Azərbaycanın milli qəhrəmanı Asif Fred Məhərrəmov adına İnkişaf Fondunun sədri, Qarabağ qazisi Ədalət Məhərrəmov, MedOnline saytı redaksiya şurasının sədri, Azərbaycan Respublikasının əməkdar həkimi Tariyel Eyvazov, şura üzvləri Kifayət Gərənizadə və Ayna Allah Yarqızı ilə görüşdü. Şamil Sabiroğlu, Ədalət Məhərrəmov və Leyla Əhmədova dahi şəxsiyyət Heydər Əliyevin və akademik Zərifə xanım Əliyevanın məzarlarını, həmçinin Bakıdakı 1-ci Şəhidlər Xiyabanını ziyarət etdilər. Şəhidlər Xiyabanında Hacı Ədalət müəllim və Leyla xanım ürək sözlərini bildirdilər. Dekabr ayının 3-də Leyla Əhmədova Qarabağ qaziləri Şamil Sabiroğlu, Ədalət Məhərrəmov, Vidadi Musayev və diaspor fəalı Nazir Hətəmovla birlikdə ön cəbhəyə yollandı. Bir neçə hərbi hissənin şəxsi heyəti ilə görüşdü. Leyla xanımın adından qurbanlar kəsildi. Leyla Əhmədova daha sonra Goranboy rayonunun Zeyvə kənd sakini 2020-ci il sentyabrın 27-sindən noyabr 10-na dək davam edən döyüşlərdə fəal şəkildə iştirak etmiş, müddətdən artıq hərbi qulluqçu Seymur Sabiroğlu İsmailovun ailə üzvləri ilə görüşdü. Seymur qanlı döyüşlərin birində yaralandığı üçün uzun müddətdir yataq xəstəsidir. Leyla xanım ailənin ehtiyaclarının qismən də olsa ödənməsi məqsədi ilə müəyyən qədər maddi yardım etdi. Xeyrxah insan Leyla Əhmədova daha sonra Vətən Savaşında şəhid olmuş Denis Promininonun, şəhid Ceyhun Mustafazadənin ailə üzvləri ilə görüşdü. Şəhid ailələrinin kədərinə şərik olduğunu bildirən Leyla Əhmədova, Rostov vilayətində yaşayan azərbaycanlıların da ən xoş arzularını şəhid ailələrinə çatdırdı. Dəyərli tamaşaçılar, biz hazırda cəbhə xəttindəyik. Bugün Rusiyadan, Rusiyanın Rostov vilayətindən gələn qonaqlarımız var və onlardan da biri Leyla Əhmədovadır. Leyla xanım 33 ildir Rostov vilayətində yaşayır, diaspora fəaliyyətində məşğuldur. Orada Rostovda olan azərbaycanlıların adından dostlarımızdan salamlar gətirib çoxlu və eyni zamanda əhd eləyib ki, Qarabağ torpağı düşmən tapdağına azad olunsun, qurbanlar kəsərik və bugün o qurbanlardan burada ikisi kəsilir və digər hərbi hissələrə də gedəcək inşallah əskərlərin sevincinə şərik oluruq xalqımızı təbrik eləmək üçün. Sözü Leyla Əhmədova verirəm.
Əvvəla hər birinizi salamlayıram. Mən bu qələbə münasibəti ilə hamınızı təbrik edirəm. Gəlmişəm bu məqsədlə buraya ki, bütün əskərlərimizi ziyarət edirəm. Qurbanlar demişəm, qurbanlarımız qabul olsun qurbanları. Yenə də hamınızı təbrik edirəm. Allah bizim ordumuzu qorusun. Allah bizim zabitlarımızı qorusun, qazlarımızı qorusun. Sağ olsun cənab prezidentimiz. Mən hamıya təbrik edirəm. Çox sağ olun. Dəyərli dostlar, tarixi qələbənin qazanılmasında zabit, gizir və əskərlərin çox böyük xidmətləri var. Təbii ki, zaman keçdikcə onlar insanlar xalqa tanıtdırılacaq. Onlardan biri də Xocalı rayonunun Daşbulaq kəndindən olan bizim İlqar Məmmədovdur. İlqar haqqında geniş danışmayacağım. Özü xoşlamır geniş danışmağı, amma ən çətin əməliyyatlarda İlqar qardaşım iştirak eləyib və bu gün də onun danışmağa haqqı var. İlqar, xahiş edirəm bu qələbə münasibəti ilə təbrikini Azərbaycan xalqına çatdırasan. Mən xalqımı təbrik edirəm. Allah prezidentimizi var eləsin. Bu qələbə münasibəti ilə bir daha da xalqımızı, prezidentimizi ürəkdən təbrik edirəm. Qarabağ Azərbaycandır. Azərbaycan ordusunun dövlətin qurulmasında iştirak edən oğullardan biriyəm. Xocalı soyqırımını tanıtma ictimaiyyətinin sədriyəm. Medonline.az saytının baş redaktoruyam. Əziz əskərlər, belə bir söz var deyil, təlimdə nə qədər tər töksən, döyüş bir o qədər asan olar. Bilirəm, çətindir, əziyyətli yol keçdik, artıq Qarabağ bizimdir, şükür Allaha. Sizi ürəkdən təbrik edirik, xalqımızı təbrik edirik. Alqışlayaq bir-birimizi. Sentyabr ayının 29-da şəhid olub Ceyhun Mustafazadə, Xocalı sakinidir. Dünən biz bunun haqqında ailəsində olduq, evinə baş çəkdik. Ağcəbədi rayonun Sarzalı kəndində yaşayır və biz onun haqqında film hazırlayırıq. Dünən başqa bir qaziyə baş çəkdi. Yenə də bu davam edir bizim görüşlərimiz və Leyla xanım sağ olsun ki, vaxtın azlığına baxmayaraq məhz buna görə gəlib ki, əskərlərə, şəhid ailəsinə baş çəksin, mənim əzizlərim. Ona görə də mən sözü böyük məmnunluqla Leyla xanım Əhmədova verirəm. Alqışlayaq. Əziz mənim gözəl xalqım, hamınızı yenə bu qələbə münasibəti ilə təbrik edirəm. Mən və mənim komandam Rostov şəhərinin yaşayan azərbaycanlıların adından hamınızı təbrik edirəm. Mən orada niyyət eləmişdim, bizim işğaldan olan torpaqlarımıza görə qurbanlar azad olunsun, qurbanlar keçirəm. Yəni mən ona görə gəldim ziyarət eləməyə, həm qurban kəsməyə, həm sizi ziyarət eləməyə. Hamınızı təbrik edirəm, Allah sizi qorusun. Sağ ol. Mən özüm də hazıram sizin yanınızda olmağa. 3 dənə evladım var, oğlum var, onu da hazırlayam. Vətən uğrunda həmişə burada hazırıq. Oğullarım da özüm də hazıram. Sağ olun. Alqışlayaq Leyla xanım. Allah qorusun. Gələnlərlə təbrikləyirəm. Təbrik edirəm, zəfər gününüz mübarək olsun. Zəfər birinci növbədə sizlərin və Ali Baş Komandanındır. Bu halk da, Qarabağ qaziləri də, bütün Azərbaycan heyəti sizin əməyinizlə, sizin bu şücaətinizlə, sizin qanınız bahasına bu Azərbaycan xalqının ən böyük neməti olan şərəf və ləyaqətini, torpağımızı özünə qaytarmaqda olur. Ona görə də bütün Azərbaycan xalqı, Azərbaycan ordusuna, Ali Baş Komandasına, yəni mənəvi borcu var sizlərə, qazilərimizə, şəhidlərimizə, Allah bayrağımızı uca eləsin, gün o gün olsun ki, bayrağımız Zəngəzurda olsun, dədə-baba torpaqlarımızda olsun. Hər şeyin özünün zamanı var. Həmişə biz yeri gələndə, vaxt vardı bu əsgərlərlə görüşəndə, Qarabağda görüşək. İnşallah bu sözləri biz 27 ildir deyirik. Gəlib məqam çatdı. Bugünləri fərqlə deyə bilərik ki, biz hara getsək də, Rusiyada biraz istər-istəməz, siz Türkiyədə, xaricdə olanda, başqa bir millətin yanında utanırdıq. Nə mənasında? Uzmuş bir millət kimi, yəni biraz başımız aşağıydı. Var olsun yenə Azərbaycan ordusu, var olsun dövlət başçımız, var olsun nə bilim millətimiz, xalqımız. Allah şəhidlərimizin yeri beşli olsun. Bütün Azərbaycan xalqı nə qədər yaşayacaqsa, həmişə şəhidlərimizə, qazilərimizə, ordumuza mənəvi borcu var. Var olun, qardaş. Sağ salamat ailənizə, evinizə qayıdasınız. Günə gün olsun ki, yenə deyirəm, bu şirinliyi, bu şərəfi bizə yaşadan Azərbaycan ordusu bizim tacımızdır. Var olun, sağ olun. Çox sağ olun. Sağ olun. Qürur duyuruq.
Yoldaşlarımızla mən də həmrəyəm onların dediklərinə. Mən sizin hamınızın qarşınızda baş əyirəm. Nə üçün ki, biz bugün Azərbaycanın tacını, taxtını sizin əllərinizlə qaytarmışıq. Allah sizi qorusun, Allah şəhidlərimizə rəhmət eləsin. Ali Baş Komandamıza da Allah uzun ömür can sağlığı versin. O bizim həmişəlik prezidentimizdir. Sizə də, sizin komandirlərinizə də qarşınızda baş əyirəm. Əziz əskərlərimiz, sizinlə qürur duyuruq. Biz xarici dövlətdə yaşamamıza baxmayaraq, hər zaman ürəyimiz, fikrimiz, xəyalımız sizləndir, vətənləndir. Xaricdə yaşayan azərbaycanlılar hər zaman sizi düşünürlər, vətəni düşünürlər. Və siz bilməlisiniz ki, Azərbaycan böyük bir dövlətdir və Azərbaycan bir günlük dövlət deyil. İnşallah Qarabağ torpaqlarını azad etmişik, ancaq inşallah gün olacaq ki, İrəvanda öz bayrağımızı sancacaq. Və keçmiş Azərbaycan torpaqları hamısı geri qaydalacaqdır. Və onu demək istəyirəm ki, Ali Baş Komandanımız bizim siyasətin nəticəsində və bu sizin və sizi kimi hərbçilərin döyüşü nəticəsində torpaqlarımız geri qaydırdı. Yəni ki, işğaldan azad edildi. Demək istəyirdim ki, gələcəkdə bu tarixi anı bir də yaşatmaq istəyirik. Nə barəsində? Artıq Ali Baş Komandanımız əmri ilə tarixi torpaqlarımız geri qayıtdı. Və bizim Gürcüstanda torpaqlarımız var, bizim Dərbənddə torpaqlarımız var, bizim İranda torpaqlarımız var. İnşallah o torpaqlar da hamısı birləşərək böyük Azərbaycan yaranacaq. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan ordusu, yaşasın Ali Baş Komandanımız. Nəcəf Edilxanov Göyçə mahalının Daşyat kəndində anadan olmuşam. Bu hərbi hissədə mülkü işçi kimi işləməyəmə görə, bu əsgərlərə qulluq eləməyəmə görə fəxr edirəm. Cənab Prezident bizə o şad xəbəri verəndə səhərə kimi yatmadım. Ona gözəl bir şeir həsr eləmişəm. Döyüş meydanında hünər göstərib, bizə qələbəni bəxş etdin İlham. Düşmənə əlinlə yumruq göstərib, bizə Qarabağı bəxş etdin İlham. İti qovan kimi qovdun onları, bizə o yaşatdı gözəl anları. Axırda gördü ki, çatıb sonları, böyük qələbəni bəxş etdi İlham. O tarix yaratdı, bayraq ucaltdı, dünyada yenilməz ordu yaratdı, erməni məcburi sülhə qol attı, bizə zirvələri bəxş etdi İlham. Haqsızlara haqq dərsini öyrətdi, yalancıya doğru sözü söylətdi, neçə-neçə jurnalisti pəs etdi, dünyaya ədalət bəxş etdi İlham. Söylədi Paşinyan, nə oldu sənə? Təlxək tək Şuşada ged oyna yenə, diz çöküb qarşımda yalvarma mənə, bizə bu günləri bəxş etdi İlham. Sevinçdən Nəcəfin gözü dolubdu, Qarabağ işğaldan azad olubdu, namərdlər hər yeri viran qoyubdu, hər kəsə qələbə bəxş etdi İlham. Yaşasın Azərbaycanın Ali Baş Komandanı Cənab İlham Əliyev. Biz 85-87-ci illərdə, mən şəxsən 83-85-ci illərdə Rusiyada xidmət eləmişəm. Sonra gəlmişəm, Azərbaycan ulusu qurulanda 91-ci ilə orada olmuşam. Mən də, Ədalət də, Vidadi qardaşım da və digərləri. Həmin Vidadi qardaşım, Vidadi Musayev, Xocalının müdafiəsində 91-ci ilin sonunda gələn oğullardan biri idi. Və Xocalda milli qəhrəman Aqul Quliyev, bölüş komandiri şəhid olub, Azərbaycan o həmin qəhrəman oğlun dəstəsində olan və oradan salama çıxan 4 nəfərdən biridir. Həmin Xocalı soyqırımını gözü ilə görən oğullardan biridir. Ucar rayonundandır. Bizim dostumuzdur. Mən çox istəyirəm ki, siz həm də bizim qardaşımız Vidadi təbrik eləsin. Alqışlayaq ürəkdən. Yenə də mən sizin hamınızı təbrik eləyirəm. Bu gözəl qalib gəldiyimizə görə, rayonlarımızı aldığımıza görə, Allah sizi var eləsin. Qarabağ bizimdir, bizim də olacaq. Orada heç bir erməni olmalı deyil. Allah sizi saxlasın, Allah sizi qorusun. Allah bizim ali komandamıza da uzun ömür can sağlığı versin. Amin. Öpürəm sizləri. Özünüzə müğayət olunuz. Biz də həmişə dayaq kimi sizin dalınızda dayanmışıq.
Çok sağ olun. Kəsilən qurbanları Allah qəbul eləsin. Amin. Amin. Hə, sağ olun, eşq olsun. Əsgər Quliyev, bu gün biz burada dayanan, başını dik saxlayan qalib Azərbaycan ordusunun əsgərləriyik. Buna görə biz başda Ali Başkomandanımız ona təşəkkürlərimizi bildiririk və şəhid qardaşlarımıza ruhuna rəhmət oxuyuruq və onların qanı yerdə qalmadı. Biz qalib olduq və Qarabağ artıq Azərbaycandır. Buna görə Ali Başkomandanımıza təşəkkürümüzü bildiririk. Allah ona uzun ömür versin. Əsgər Təbrizli Murad. Biz həmişə deyirdik Qarabağ Azərbaycandır və bu gün həqiqətən sübut edirdik ki, Qarabağ Azərbaycandır. Mən bütün hərbi hissəmizin bütün şəxsi heyətinin adından öz əsgər yoldaşlarımıza, əsgər qardaşlarımıza, şəhid qardaşlarımıza, şəhid olan ailələrə həqiqətən böyük minnətdarlığımı bildirirəm. Və biz bu gün fəxr edirik ki, belə bir heyətlə, belə bir millətin nümayəndələri. Çünki döyüş zamanı düşmən dövlət müharibədən qaçarkən Azərbaycan dövlətinin övladları müharibəyə can atırdı. Biz həqiqətən fəxr edirik ki, elə binamız dövlətin nümayəndəsi deyil, belə şərəfli, ləyaqətli və mərd millətin nümayəndələri. Qarabağ Azərbaycandır və bu döyüşlərdə Ali Başkomandan İlham Əliyev tək Azərbaycanın hərbi qüvvəsini deyil, həm də siyasi qüvvəsini bütün dünyaya çatdırdı. Mən bütün ölkə adından ona təşəkkür edirəm. Çox sağ olun. İlk sözüm ondan ibarət ki, cənab İlham Əliyev Ali Başkomandanımıza təşəkkür edirəm. Öncə də bizim hərbi hissənin komandir heyəti, bizim komandirlərimizə çox sağ ol deyirəm ki, bizim qeydimizə çox yaxşı qalırlar. Azərbaycan Qasının silahlı qüvvələrinin döyüşçüsü kimi biz və mən və əsgər yoldaşlarım özümüzlə fəxr edirik ki, bu çətin gündə Azərbaycan Qasına xidmət edirik. Hər şeyə görə çox sağ olun. Verilişi hazırladılar. Şamil Sabiroğlu, Günay Cabbarov, Arzuman Ağayev.